Davam ederek. Deməli, indi Select and Mask söhbətini sizə göstərəcəm. Bir də şəkilləri, məsələn, tutaq ki, belə bir şəkil istəyirsiniz də, amma Hə? buna bənzər başqa bir şəkillər də istəyirsiniz. Bunu Amma yüklüyorsunuz. bənzər nəyi nəzərdə tuturduq? Fon olaraq da. Yəni deyək ki, buna bənzər bir çox şəkil axtarırsınız da. Hı hı. Bu şəkil sizə lazımdır, amma biraz daha fərqli versiyalar tutaq ki, lazımdır sizə. Bu şəkili yüklürsünüz. Gəlirsiniz Yandex Image-ə. Atırsınız, burada kamera işarəsi var. Atırsınız sonra ona bənzəyən şəkilləri sizə göstərmiş olacaq. Hə, üzr istəyirəm. Hara atıram kameraya? Hə, kameraya düyməsini kliklədiniz. Ondan sonra da şəkli sürükləyib atırsınız sonra və Elə ki onu kopyalayıb elə eləyirəm, yoxsa yüklürsünüz. benim error verdi. Yüklürsünüz şəkli. İnternetten yüklədiniz. Hə. Ondan sonra gəldiniz Yandex Image Search-ə. Kamera işarəsi var. Bu kamera. Hə, Buna hə, bildim kamera ilə. buna bastınız. Burada drag and image Hə, hə. her. Yəni şəkli bura atın da. Ya və yaxud da select file alayıb şəklinizi tapa bilərsiniz. Avtomatik olaraq yüklənir. Yüklənəndən sonra da baxın, ona bənzəyən digər şəkilləri verir sizə. Rəngi, abu-havası, o templərdə şəkillər çıxır qabağınıza. Yəni bu Hı. şəkillərdə də traktorlarınızı tapa bilərsiniz. İndi deyək ki, bu şəkli götürdük. Tapıb var. Necə? Hə, Allah. İstəyirəm. Hə. Deməli, bu şəkli atdıq. İndi bu şəkli biz select and mask eləmək istəyirik. Birinci, yenə baxırıq. Bunun rasterize layer olmasına diqqət eləməliyik. Convert to Smart Object-dən çıxdığına fikir verməliyik. Bir düymə olmamalıdır burada. Ondan sonra gəlirik Select və burada Subject var. Subject düyməsinə basırıq. Obyektimizi seçdi. İndi daha ətraflı, daha xırda işləyə bilməyimiz üçün bizə lazımdır Select and Mask. Gəlirik buradan Quick Selection tool seçirik. Ondan sonra burada Select and Mask var. Ona basırıq və belə bir pəncərə açıldı. Bu pəncərədə belə xırda-xırda görsənənlər transparent olan deməsidir. Bunun xırda-xırda görsənməməsi isə obyektimizin tam seçildiyi anlamına gəlir. Obyekt tam seçilib deməkdir. İndi bunu səliqəli şəkildə biz istəyirik tənzimləyək, düzəldək, eləyək. Burada view var. View hissəsinin balaca üst bucağına basırıq. Burada məsəl üçün seçə bilərik. İstədiyiniz kimi rəngləri seçə bilərik. Baxın, bu bizə nədir? Yəni görüntü necə görüm də? Yəni görüntü necə görəcəm? Bax məsəl üçün biz seçmişik qırmızı. Bu qırmızı sahə o deməkdir ki, bura silinəcək. Amma burada açıq-aydın görsənənlər isə obyektin çıxardılmış versiyasıdır. Bilirəm, çox üzr istəyirəm. Zəng gəldi, çox üzr istəyirəm, bir dəqiqə. Çox üzr istəyirəm. Deməli, baxın, bu, yəni buradan siz sizə view seçməyiniz, onun üçündür ki, yəni görəsiz də, yəni hansı detal seçilib, belə də baxmaq olur.
Yəni bu o deməkdir, bu detal seçilib çıxardılacaq. Ha, belə də baxmaq olar, görürsüz? Yəni bu sizin çıxartdığınız versiyadır. Buradan bunu diqqət edirsiniz ki, yəni hə, ondan sonra nəyə fikir verəsiniz? Yəni məsələn, tutaq, baxın burada var. İstəmirsinizsə bu daşlar çıxsın, bunu ayrıca sonra işləyəcəksiniz. Bu necə işləyirik? Buradan yəni ön görüntünü elə bir ki, seçirsiniz, sizə rahat olanı. Hər dizaynerə görə rahatlıq dəyişir. Məsələn, məndə çox vaxt qırmızı ilə daha rahat olur. Seçdim bunu. Bu opacity-dir. Yəni qırmızılığı daha çox görmək. Ha, bunun məsələn opacity-si yəni bu detalı daha çox görmək üçün bu rəngini dəyişə bilərsiniz. Bu primitiv bir şeydir. Burada bu hissəmizdə bizim artıq silmə işlərimiz var. Bu quick selection'dır. Yəni adi bir obyekti seçmək. Baxın, bunu belə elədiyim zaman bu ucu çıxardır. Əgər quick müsbətlə işləyirsinizsə, bu ucu obyekti çıxartdı deməkdir. Amma mənfi ilə işləsəz, mənfi ilə ucu o obyekti də silirsiniz deməkdir. Gördünüz? İndi burada çox oldu. Bunun sayını azaldırıq. Və bu mənfi ilə başlayır belə yavaş-yavaş. Hə, bu deməkdir, bax, bu qırmızı ahətəyə alınanda o deməkdir, ora silinəcək. Ora silinir deməkdir. Burada silinəcək deməkdir. Amma buranın məsələn silməsini istəmirəm, onda müsbət seçirəm. Müsbətlə onu rəngləyirəm. Bu şəkildə düzəltdim. Gördünüz? Bu daşlar ucu yox oldu. Ucu bu daşlar olmayacaq. Bu şəkildə xırda-xırda işləyirsiniz. Çox mürəkkəb detallarda belə işlənir. Burada digər toolumuz var. Bu Refine Edge Brush'dır. Bununla da istəmədiyiniz yeri seçirsiniz, qırmızılayırsınız. Yəni bura çıxmasın deməkdir. Bu şəkildə bunu artıra bilərsiniz. Bu şəkildə qırmızılayırsınız ki, bura çıxmasın. Məsəl üçün. Belə basıb saxlayaram olsa, o hissəsini qırmızılayırsınız. Bu bir tərəflər qrafik dizaynerə aid deyil. Bunlar fotoqraflara aiddir. Kontrastdır, Pfizer zadı. Yəni təbii kontrast zad da göstərəcəm sizə, o qrafik dizaynerə lazım olanlardır. Amma bunlar Select Maskda qrafik dizaynerə lazım olmur. Bura fikir vermənizə ehtiyac yoxdur. Bu toollar vasitəsilə, yəni sizə lazım olmayan yerləri silirsiniz ki, o düşməsin çıxartdığınız obyektə. Burada məsələn digər hissəsi var, brush tool var, brushla da işləyə bilər sadəcə. Brush çıxardır, tərsinədir. Müsbətdə tərsinə, mənfidə tərsinə. Hamısı bir-birinə bənzəyir. Yəni brushda belə çəkirsiniz, brush daha rahatdır. Çəkirsiniz ki, hə, bura çıxmasın. Ha, belə çəkdik. Qıpqırmızı elədik o hissəsini ki, hə, bu hissə çıxmasın məsəl üçün. Sonra harda başqa nə var, onlara baxırsa oranın çıxmaması üçün oranı qırmızılayırsınız. Və yaxud da digər tooluna elə bilərsiniz. Object Selection tooluna, Object Selection tooluna seçərəkdir. Bayaqki object kimidir. Və yaxud da bu toollarla, Lasso Polygon, burada da var bu. Həmin onlarla seçib detalı delete düyməsini basıb silə bilərsiniz. Eyni şeydir. Yəni. Və yaxud da bu tərpətmək üçün sadəcə. İstiqamətə baxmaq üçündür. Zoom isə yaxınlaşdırıb uzaqlaşdırmaq. Bu bunun üçündür. İndi OK eləyəndə obyekti mənim üçün tam olaraq seçdi. Fikir verin. Burada bayaqları daşları da seçmişdi. Amma mən Select and Mask gələn sonra artıq daşlarımı mənim üçün seçmədi. Ondan sonra mən bir dənə Mask düyməsinə basıram və buradakı Mask düyməsinə. Obyekti mənim üçün çıxartmış olur. Nə qədər üzərində işlədimsə, o boyda böyük detalın içərisindən mənim üçün obyekti tam şəkildə çıxartdı. Ondan sonra bunun arxasına background vermək istəyirsiniz, tutaq ki. Gəlirsiniz bu layer bölməsinə gəlirsiniz. Layer bölməsində burada kameranın yanında bu mask idi. Bunun yanında Create New Fill var. Bu Create New Fill-a klikləyirsiniz. Burada Solid Color var. Background-uzu verirsiniz. İstədiyiniz background. Artıq sizə hansı background lazımsa verdiniz. Background üstə düşübsə basıb saxlayıb dartıb onu aşağı atırsınız. Və sizə lazım olan şəkildə detal hazır olmuş olur. İndi həmişə internetdən götürdüyünüz ləvazimatları yaxşı bir şəkildə kontrastı ilə oynamalısınız. İki ən yaxşı kontrast hissəsini sizə göstərəcəm, hansı ki, həmişə onları internetdən götürdüyünüz şəkillərdə oynatmalısınız. Bunlar hansılardır? Seçirik şəklimizi. Gəlirik, ümumi seçdik.
Gəlirik həmin bu solid color-u hardan verdiysə, baxın, bu bölməni zamanla anlatacağım sizə də, amma indi sizə kəsim işlərindən sonrakı prosedurlara əsas başlamaya çalışıram. Bu bölmə backgroundlar üçündür, background vermək üçündür. Solid color tək rəngli background vermək üçündür. Gradient bildiyimiz gradient background vermək üçündür. Pattern isə patternli background vermək üçündür. Bu bölmə bunun üçündür. Amma digər bölmə işıqlarla oynamaq üçündür. İşıq, kölgə, onun kontrastını oynamaq üçündür. Burada iki ən yaxşı işlədəcəyimiz curves-dir. Bir də brightness contrast. Curves-ə klikləyirik. Belə bir pəncərəmiz çıxır bizim. Burada bu düyməyə hər zaman klikləməlisiniz. Və buradakı düyməyə. Bu alt klik düyməsidir. Və bu düyməyə klikləməlisiniz həmişə. Bu nə üçündür? İnteqrasiya. Yəni inteqrasiya eləyirsiniz ancaq bu şəklə. Background-da filan inteqrasiya eləmirsiniz. Yəni ancaq bir dənə layer-a təsir eləsin deyə inteqrasiya edirsiniz. Oxdan da bilinir ki, ancaq buna təsir eləyəcək. Və burada oynadanda bir dənə belə üsul deyim, başqa bir şeylə özünüzü yormağa heç ehtiyac qalmır. Burada baxın, bu hissə ilə və buradakı hissə ilə oynamalısınız. Bura bir dənə nöqtə atıb mausu dartırsınız və onun işığı ilə qaranlığı ilə oynayırsınız. Məsələn, bax yuxarı qaldıranda daha çox işıqlı olur. Aşağı eləndə daha belə soft rəng, daha belə realistik rəng eləmiş olursunuz. Heç vaxt çox onu aşağı və ya da çox yuxarı eləməyin. Ortalama bir şey eləməyə çalışın. Və həmişə də əksinə işləyin. Bunu əgər aşağı saldınızsa, o zaman bunu yuxarı qaldırmalısınız. Bir dənə bura klikləyirsiniz və bunu yuxarı qaldırırsınız. Və biraz daha işıqlı olur. İndi bunun gözünü açıb bağlayırıq, müqayisə edirik. Bax, gözünü bağlayıram. Bu bizim internetdən götürdüyümüz ölüvay, tozdur. Bu isə gözünü açırıq, bizim hal-hazırda verdiyimiz curvesdir. Onu daha da canlı elədi. Bu posterlərdə çox önəmlidir. Yəni, onu canlı eləməlidir. İnternetdən götürülən şəkillər ölüvay olur. Onu hər zaman qrafik dizayn kontrastı ilə oynamalıdır. Mütləq şəkildə. Digər variantda brightness kontrast verirsiniz. Yenə gəlirik create new field. Bu düyməyə gəlirik. Və brightness kontrastı seçirik. Brightness kontrastı seçəndən sonra burada yenə bu düyməni basırıq ki, ancaq inteqrasiya eləsin. Bir dənə layerə. Elə bir ki, hansı layeri seçib brightness kontrast seçirsinizsə, curve seçirsinizsə, sonra bir dənə bu düyməni basırsınız ki, həmin layerə inteqrasiya eləsin. Avtomatik özü bunu hesablayır. Və bunun brightness ilə oynayırsınız. Və belə müsbətə doğru aparanda çox işıqlı eləyir. Aşağı doğru çox qaranlıq eləyir. Çox qaranlıq olmamalıdır. Ortalama bir şey olmalıdır. Kontrast isə onun kontrastını sərt eləyir. Çox eləyəndə daha sərt eləyir. Aşağı eləyəndə daha soğuğun eləmiş olur. İndi ehtiyac olursa bəzən ehtiyac olmur. Məsələn, bunda çox da ehtiyac yoxdur brightness kontrastına. Cüzi bir şəkildə. Çox da ehtiyac olmadı. Brightness kontrastımızla da bu şəkildə oynamış olursunuz. Yəni işığını və kontrastını artıb azaldaraq, bu artıq biraz daha belə canlı görsənəcək, o vizual olaraq onu görəcək şəkildə işləməlisiniz. Başa düşdünüz bu hissələri? Düşdüm. Başa düşdüm. Bir sualınız varsa verin, onu da izah edeyim sizə. Elə ki bir sualım yoxdur. Tamam. İndi gəlirik kölgə məsələsinə. Baxın, bu təkərlər stiker kimi qalıb da, görürsünüz də. İstəyirik bu təkərlərə kölgə verək. Məsələn, bu təkərlər kölgə verək. Kölgə verməyə iki variantları var. Yəni kölgənin üsulları da var. Yəni real həyata baxsa, məsələn, ya da şəkillərə baxanda görə bilər ki, məsələn, təkər necə yerin altında qalır, background üstünün altında necə qala bilər. Heç vaxt drop shadowlar verə bilmərsiniz belə tipli üsullu şəkillərə. Əgər bunun göydə dayanmasını istəyirsinizsə, kölgə sadədir. Gəlirik layeri seçirik, ya da background'unu seçirik. Bir dənə gəlirik dairəyə, ellipsə. Bu, bir obyekti göydə saxlamaq üsulu üçün verilən kölgədir. Ellipsi seçirik. Qara rəngi veririk buradan filldən bax. Ellips seçən kimi burada yuxarı bölmə açılır.
Burada da yəni essentials olmaz. Həmişə essentials işləyin. Burada bizim shape'imiz var. Bu shape'də qalmalıdır. Bir Əgər səs konuşum, mən səs necə? Ay, sizdən deyirəm. Fikriniz buradadır. Bəli, bəli, fikrim sizdən, narahat olmayın. Tamam. Shape'də əgər qalsaz, rənglər, fill və stroklar görsənəcək. Əgər pət olsa, rəng vermək olmur. Hə, bəzən olur ki, belə bir durumla qarşılaşa bilərsiniz. Axtaracaqsınız rəng verməyi, rəng verə bilməyəcəksiniz də. Başa düşməlisiniz ki, bu pətdədir, bunu üstünə basıb shape eləməlisiniz. Və ondan sonra fill iç rəngdir, stroke da kənar rəngdir. Stroke bağlı olmalıdır. Fill-ə isə istədiyiniz rəngi verə bilərsiniz. Kölgə bildiyimiz qarada olur onsuz da. Və ellipsimizi belə çəkirik. Baxın, bir dənə belə ellips çəkdik. Bunu da belə tərpədirik selection tool vasitəsilə, Illustrator-dakı kimi. Selection tərpətmək üçündür. Bu bizim belə onu göydə saxlayacaq kölgədir. İndi mən buna bu indi hal-hazırda fiqur kimidir. Mən bunu kölgəyə çevirməliyəm. Nə edirəm? Ellipsimin opacity-sini azaldıram. Bizə nə qədər kölgə lazımsa o qədər azaltdıq. Ondan sonra kölgənin ən böyük köməkçisi blur. Gauss'un blur veririk. Gəlirik filter, blur, Gauss'un blur. Seçdik. Convert to Smart Object eləyirik. Və buradan blurumuzu oynadırıq. Və görürsünüz kölgə kimi yarandı. Amma bu kölgə o obyekti göydə saxlayan kölgədir. Biraz verdik blurumuzu. OK eləyirik. İndi maşın axı belə diaqonal dayanıb. Kölgə amma düzdür. Bunu necə diaqonala çevirə bilərik? Gəlirik bu qıraq hissələrə. Kontrol basıb saxlayırıq bu nöqtələrin üzərindən. Və kontrol basıb saxlayaraq mousedan dartırıq onu. OK eləyirik. Yaxınlaşırıq. Bu sonra düzələcək. Kontrol basıb saxlayırıq və nöqtə ilə belə dartırıq bunu. Elastik şəkildə. Həmin o obyektin diaqonal şəkildə. Sonra bir də enter vururuq və kölgədə yerində olmuş olur. Gördünüz? Kontrolunu elə bir ki oynadırsınız onu. Bunun başqa bir variantı Ctrl T eləyirsiniz. OK. Sağ düyməni basırsınız. Layerin həmin bu obyektin üzərində də ellipsin üzərinə sağ düyməni basırsınız. Burada warp var. Warp'ı seçirsiniz. Və warp'la da oynada bilərsiniz. Baxın, warp'la da istədiyiniz kimi elastik şəkildə oynadırsınız onu, görürsünüz? Oynadırsınız. OK eləyirik. Kölgəmiz onu göydə saxlayacaq şəkildə kölgəmiz hazır. Bu göydə saxlanılacaq kölgədir. Hətta bu layer'i də oynatmaq olur. Ctrl T eləyirəm. Sağ düyməyə basıram, warp çıxır. Və bu şəkli də oynada bilirəm. Baxın. Elastik şəkildə. Ctrl T, sağ düymə, warp. Və elastik şəkildə bunu oynada bilirsiniz şəklinizi. Görürsünüz? İstədiyiniz kimi. Lazım olanda, məsələn, bunu da şəklin üstündə istifadə edə bilərsiniz. Bu şəkildə, məsəl üçün. Bu da sizin warp'ınız və kölgəniz. Amma bu göydə saxlanılan bir kölgədir. Yaxşı, bəs yer üstündə, yəni obyektin üzərində, obyekt elə bir ki, yerə birləşmiş şəkildə necə kölgə verə bilərik? Brush vasitəsilə. Burada brush, general brushdan işləmiş olur. Və bu necə işlənir? Background-u seçirik. Burada layer bölməsində plus işarəsi var. Plus düyməsinə basırıq. Bu plus layer'dir. Yəni əlavə layer. Hansı ki, əlavə layer ona görə verirsiniz ki, o başqa bir layer'in üzərinə yaddaşa vurulmamış olsun. Əlavə layer'in üzərindən işləyə biləsiniz deyə, onu rahat şəkildə tənzimləyə biləsiniz deyə plus layer edirsiniz. Sonra gəlirsiniz, brush'ınızı seçirsiniz. Rəngini buradan qara verirsiniz. Bu ağ qalır. Bu qara, bu ağ. Bunun üzərinə iki dəfə basanda Illustrator-da kimi color picker açılır. Brush'ı seçdik. Bu yuxarı bölməyə gəlirik. Bu balaca üstə basırıq. Burada General Brush, Soft Round'umuz var. General Brush'dan Soft Round'u seçirik. Buradan size-ı tənzimləyirik. Bu dairəsidir.
bizə aşağı lazımdır ki, bu təkərlərin üstündən belə çəkəcəyik də. Hardness. Sərt çəksin, yoxsa yumşaq çəksin? Bizə yumşaq lazımdır, kölgədir çünki bu. Və bunu tənzimləyəndən sonra və təkərin üstündən başlayırıq və çəkməyə buraşımızı. Baxın, bu şəkildə çəkirəm. Bax, haraların kölgə olmasını istəyirəmsə, bu şəkildə çəkirəm. Bax, mausu basıb saxlayaraq çəkdim. Buraları da adi bir şəkildə çəkirəm. Bunu indi sərgəl şəkildə çəkmək lazımdır da. Üstündən belə oynadırsınız. Və fikir verin, yerə oturduğu hiss olunur, amma bu hələ yetərli deyil. Və bu şəkildə çəkdiniz. Sonra neyiniz? Bax, çəkdim, düzdür. Bunu da biraz çəkək. Çəkdim. Çox. İndi bax, plus layer'də, görürsünüz, plus layer'dadır. İndi bu plus layer'da gəlirəm filtr, bulur, Gauss'un bulur. Və bulurumuzu veririk. Bu kölgə yaranacaq şəkildə buluru veririk. Lazım olan qədər verdik. Opacitimizi də azaldırıq və bu həmin necə indi buraşı necə çəkmişsə o cür effekt də vermiş olur. Bu yerə oturulmuş şəkildə olan kölgə sayılmış olur. Yəni traktorlarınıza kölgəsi olmayanda rahat şəkildə kölgəsini bu şəkildə verə bilərsiniz. Göydə saxlamaq istəyəndə ellipsini verirsiniz. Kölgənin ən önəmli mahiyyəti opacitinin azaldılması və bir də Gauss'un bulunun verilməsidir. Üzü göydə saxlamaq istəyəndə ellipsini işləyirsiniz. Yerə otuzdurmaq istəyəndə brush vasitəsilə işləyirsiniz, plus layer'lə işləmiş olursunuz. Aydındır bunlar? Bugün çox şeylər keçdim sizə. Siz indi bunları videolara baxa-baxa belə etməlisiniz. Tətbiq Anladım. etməlisiniz. Əliniz öyrəşsin. Rahat bir şeylərdir. Tamam. Gördüyünüz kimi də, yəni texniki şeylərdir. İndi növbəti Tamam. dərsdə mən sizə sosial media postları artıq başlayacağım başa salmağa. O böyük bir dərsdir. Və orada biz font dizaynını da öyrənəcəyik. Orada sizə font dizaynının posterləri necə verməlisiniz. Çünki sizin səhifəyə baxdım mən. Hı Orada font hı. dizaynları çox kobuddur da. Bilinir ki, o bilikli şəkildə işlənilməyib də. Ancaq texniki iş. Hamısı mənim işimdir. Orada onları düzəltməliyik. Onları düzəltməliyik ki, belə rahat bir şəkildə kreativ, düzgün bir şəkildə görsənmiş olsun. Posteri korlamasın. Çünki posterdə məsəl üçün background səhv olsa, poster korlanır. Nə bilim, font səhv olsa, poster korlanır. Yəni hamısı bir-birinə harmonik bağlıdır. Dərslərimiz çoxdur. Bunların bütün toolları hamısını göstərəcəm sizə ki, işlə tətbiq eləyəsiniz. Bir Çox sual, çabuk işləmişəm. fontlar çox kobuddur. Yəni o dizayna uyğun deyirlər də onlar. Onda onlar tezdən işləyərəm biraz. Yox, indi tələsməyin. Mən sizə keçim o fontları ondan sonra da. Normalda mən onları bold fontlarla istəyirəm. Regular bold. Yox, məsələ font deyil, məsələ dizayndır, font dizaynı. Fontun ayrıca bir dizaynı hissiyatı da var axı. Onları düzgün işləmək lazımdır. Bir fontun Yəni zəifliyim oradadır onunla. font onsuz da yəni normal bir şeydir. Yəni fontu səhv işləməyimiz. Çünki yəni buna bağlı maraqlanmamısı öyrənməmisiz axı. Bəli. Şablon şəkildə işləmisiniz də, amma o fontun ayrıca bir dərsi var. Yəni onu yəni keçəcəyik və Tamam. görəcəyik necə düzəltmiş olur. Tamam. Bir sözlü sualımız. Xeyr, sualım yoxdur. Çox sağ olun. Buyurun siz sualın. Bu videonun da İndi işi mən indi dərsi hazırlayan ya da sualım yaransa sabah verəcəm sizə narahat olmayın. verin sualınızı, verin köməkli göstərəcəm Tamam. mən. Videoları vaxtında yükləyin çünki 3 gün müddəti var da. Mən vaxtına yükləyirəm, gecəsindən yükləyirəm. Yaxşı. Bu videonu da atıram Onun sizə. üçün sancaqlayıb qoyuram ki, elə bir ki, yükləyirəm sonra çıxarıram. Gördüm elə. Tamam. Şu Tamam. anda Çox sağ göndər. olun. Buyurun siz sağ olun. Sağ olun. Sağ olun.